Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ukrayna Silahlı Qüvvələri Çernobıl yaxınlığındakı Ditiyatki kəndində Rusların komanda məntəqəsini darmadağın edib. Bakius xəbər verir ki, bu barədə Unyan məlumat yayıb. Məlumata görə, Şərq Hərbi Dairəsinin 36-cı ordusunun baş qərargah reisi General-Mayor Sergey Nırkov Ukrayna Silahlı Qüvvələrinin xüsusi əməliyyatı zamanı məhv edilmiş şəxsi heyeti tərk edərək Belarusun Mazır şəhərinə qaçıb.